salam əziz idmansevərlər, Fotopolisin növbəti buraxılışı efirdədir. Bugünkü qonağımız Neftçinin futbolçu Rəhman Acıyevdir. Necəsən Rəhman? Sağ olsun. Yaxşı, məşqlər necə keçir? Yaxşı keçir. Son zamanlar zədəli idin, amma artıq oyunlarda çıxış eləyirsən. Bu haqda nə deyərdin? Bu zədəli idim. Çox pis şeydir dəqiqətən. Çünki bərpa olmaq üçün biraz vaxt lazımdır. Şükür Allah'a ki, yəni geri dönmüşəm. İndi özü tam hazır hiss eləyirsən oyunlarda. Hazırlamışam. Rəhman, biz bilirik ki, yəni sən daha çox künc zərbələrindən seçilirsən də. Yəni bu necə alındı səndə? Yəni niyə məhz Rəhman Hacıyev bu cür seçilir? Yəni qollarımın çoxusu künc zərbələrindən olub, yəqin ki ondandır. Təbii ki bunun üstündə çalışmaq lazımdır. Çox çalışırdım. Hələ də çalışıram, daha yaxşısını eləməyə. Futbola marağın necə yarandı? Bu haqda danışaq. Futbola marağım uşaq vaxtdan var. Əmmin sayəsində daha doğrusu. Çünki mən Azər klubuna gəlmişdim 12 yaşımda. 14 yaşımda dağıldı. Futbol atırdım hətta. Əmmin qoymadı. Ondan sonra təklif gəldi baş futbol klubundan. Getdim ora. Orada davam elədim 5 il. 5 il orada davam elədim. Ondan sonra getdim Türkiyə, İzmirə, Altay klubu, Arendəyə. 6 ay oynadım, gəldim təkrə Bakıya. Sonra Bakıdan getdim Qaziantep BB-yə, 1-ci ligəyə. Oradan da təkrə qayıtdım Neftçiyə. Yəni, 5 ildir buradayım. Ən yadda qalan qolun hansı olub sənin fikrincə? Ən yadda qalan qolum olub Qarabağa iştirafdan. Sonra Sumqayıt olubdu, 1-1 idi, 2-1 oldu. Rəhman, Fotopolis verilişini izləmişsən yəqin ki, idmançıları müxtəlif obraslarda təqdim edirdi onların başqa istedadlarını. İdmandan kənar sənin nə bacarığın var? İdmandan kənar stol üstü oyunlardır, hamısını bacarıram. Mahnı oxuyuram arada bir. Yəni, uşaqların dediklərinə görə bəyənirlər. Yəni, pis deyil səsim. Belə yəni, qeyri-adi bir şey yoxdur yəni. Nə bilim, bowlingdir, bilyarddir, tenisdir. Yəni, boş vaxtım olanda bunlardan istifadə edirəm. Bu dəfə verilişimizin formatında biraz dəyişiklik olacaq. Sənin istədiyin kimi tam olmayacaq. Yəni, bəlkə də sənin istədiklərin olacaq. Yəni, bilmirəm, eşitmişsən yoxsa yox. Yeni bir challenge çıxıb, iki kartonla oynanılır. Şah və vəzir. Yəni, şah kimə düşsə, gün ərzində nə desə, vəzir onu yerinə yetirməlidir. Yəni, indi bunu sənlə mən oynayacaq. Ya sənə düşməlidir, ya mənə düşməlidir. Mənə düşsə, mən nə desəm, siz onu eləyəcəksiniz. Bəli, razısan. Hazırsan. İndi taleyin məlum olacaq. Şah olsa, mən nə deyirəm, sən yerinə yetirəcəksən. Məndə. Səndə isə, sən nə desəm, mən yerinə yetirəcəm. Yəni ki, yox olmaz deyilən bir şey yoxdur da, yoxsa cərimə olunacaqsan. Razısan. Onda bir dənə də sual verim. Şah olsan, nə deyəcəksən mən? Oyuncu deyə bilmərəm. Seçək. Sən qonaqsan, sən seç.
Hazırsan? Hər yaz anlamışam. Oh! Ya! Əla. Çox pis oldum. Yo, insaflı olacağım. Hələ fikirləşəcəm. Vaxtımıza var. Yəni, mənim xəbərim olacaq, yəni, yoxsa sürpriz edəcəksən? Yəni, məkana çatanda biləcəksən. Vaxt itirmədən başlayaq, görək Rəhmanı nələr gözləyir. Salam, Anarım bəy. Salam, hoş gəlmişsiniz. Hoş gördük. Rəhmana bizə sizin uniforma lazım olacaq. Zəhmət olmasa onu, yəni adı da qeyd olunsun. Bu gün Rəhman sizin mağazanın əməkdaşı olacaq. Bizə qəll eləyəlim. Kral vəzir vaxtıdır, kral. Hələ başlanğıc deyil bu. Keçərsən də əlimə sadəcə, nəyə yoxdur, nə olur. Keçərsən də günahsızlarını. Rəhman, ara girsən. Yəni, tam hazırsan işə deyəsən, bir dənə yəni, burada neftçi yazılma qalır, tam olardı. İşə girsən başlamağa, amma sən oyundan qabaq nə inirsən? Sınmə hərəkətləri. Zəhmət olmasa, indi bu da sənin işini də eləməlisən. Yaxşı. İndi gedək mağazanın önünə, gələn müştərilərə qarşılayacaqsan və nə kömək istəyəcəklər, də hamısını eləməlisən. Hə? Başlayaq. Başlayaq. Getdim. How much is it? This? 199 manat. Okay. Okay? Okay. Sata bilmədi. Yox, klient qarşısında. Sağ olun. Necə kömək edə bilərəm siz? Sabah gəlməyəcək. Rahat bir şey istəyirsiniz, yoxsa əslində idman üçündür. Amma gəzmək də olar, yəni idman üçün daha rahat. Bu 38-dir. 38-dir. 39-dur. İndi mən baxarım, siz bir dənə gözünüz əhmət olmasın. Bu ayaqqabını sata bilməzsən, hə? Satsam da. Yox, satsan heç bir işim olmayacaq. Amma sata bilməsən, daha ağır cəzalar olacaq. Mənə nəsə elə gəlir ki, mən sən çərməyəcəm, bacarmırsan ha bu işi? Nə bacarmıram, mənə bəlkə satdım demək olmaz. Doğrudan əslində çox qəşəng krasovkadır. Qəşəngdir. Ən çox satılan modellərimizdən. Bunu biraz geyinəndən sonra, yəni ayağın formasını alır. Yəni ona görə narahat olmayın. Rəhman, məncə səndə alınmadı. Peşəkar işini dəvət eləyə, xanımla kömək eləyəsin. Sən kömək eləyə bilmədin. Oynamasını alırsa, bunlar yaxşı toplardır. Amma balazlar, yəni mini futbolçun deyə yəqin. Biləm, yox, 5-li istəyir deyəsən. 5-li? 5-li, yəni. Bir yaxşı da onun üçün. Biləm, baxaq. Soldurma olur da burada. Hə, olur. Xeyirli olsun. Təbrik edirəm, axır ki, nəsə sata bildim. Yəqin ki, cəzalar düşəcəklə, yəni, biraz aşağı. Hə, o da ki, ons da alırdılar, yəni sən... Nə ons da alırdılar? Ons da alırdılar, yəni... Heç, məndən başqa heç kimi satmıyor burada elə. Əslində, bu işi yerinə yetirə bildin. Top satdın. Özü tembolu top satmışam. Öz iş boyu. Yəni, futbolda üzü irəli hər şeydə görürsən. Yaxşı, bəyəndin işini. Belə də, yəni, birinci səhərdir. Yəni, onu sən qiymət verməlisən, yəni. Ona tamaşaçılar qiymət verəcək.
bu işi öyrənirsən? Öyrəndim. Yaxşı, mənə maraqlıdır. Yəni ki, sən, daha doğrusu sən bilmirsən, ikinci işin nə olacaq? Yox, bilmirəm. Nədir, planda nədir? Onu gedək, orada görərsən. Amma bundan çətin olacaq. O, bundan çətin olacaq. Oradan deyirsən? Bu, asan bir şeydir. Sənə öz idman növünə haradasa uyğun bir iş idi. Bir ipucu verir, heç onun məsələ bilim. Bilim ən azından nədir? Bir ipucu verim, dəniz kənarı bir yerdir. Dəniz suya yaxşıb. Gedək. Gedək. Hə, Rəhman. Gəlib çıxdıq sahil restoranına. Səncə burada sənə nə gözləyir? Yəqin ki, qonaqlıq verəsi deyilsin. Yox, mən şaxam. Bugün, yəni mən nə deyirəmsə olmalı da bilirsən. Əslində, acmışam biraz. Yemək pişirdim sənə. Yox, onu da güvənə bilmərəm də, yəni şaxam deyə. Peşəkarlar bişirsin, sən mənə qulluq eləyəcəksən bugün burada. Etirazın yoxdur? Yox, etirazın yoxdur. Yox, etirazın yoxdur. Nə gözləyirsiniz, Rəhman bəy? Menyu gətirməyə səndə. Özüm işə salmışam. Zəhmət olmasa, bura uyğun uniformada geyin. Uniforma? Bəli. Yaxınlaş qönəli ilə eləcə eləcəm. Yaraşır. Çox yaraşdır. Buyurun, bunlar bizim sizə meynimiz. Adınız necə oldu, Rəhman? Rəhman, bəli. Çoxdan işləyirsiniz burada? Yox, təzə başlamış. Nə təklif edə bilərsiniz tez hazırlanan? Vaxtım azdır, yəni? Vaxtınız azdır, biraz tez gələrdim. Seçdim. Nə? Yarpaqda dolması, rəhmət olmasa. Hı? Elə bu? Hə, içməyə də... Greyfruit fresh. Fresh. Soyuq olsun. Olsun, buzda olsun. Çox sağ ol. İşə təzə başladığıma görə, yəni... Yəni, heç olmazsa bilirsən də çəngər hansı tərəfdən olmalıdır. Onu bilirik də, yəni. Hə. Başqa bir istəyiniz... Yox, gec olmasın. Mənə maraqlıdır. 15 dəqiqə maksimum. Yəni, Neftçi Azarkeşləri də yəqin ki, burada olmaq istərdi. Sevimli oyuncular. Məncə dəstəkləyərdilər. Mən güvənirəm onlara. Bir də ki, Greyfurtu biraz tez gətirərdilər, zəhmət olmasa. Yaxşı, bir dəqiqə. Tuzu töküm sən. Ürəyini bulandım səndən, bax. Nə bilmişdən, elə bildin, elə sənə hər şey yaxşı olacaq. Çox sağ ol. İçin çox dadlıdır. Bizim qreftlar çox dadlı olamış. Zəhər qatmamısan? Yox, yox, yox. Biraz turş ola bilər. Yəni... Sveçədir, meydanımız ona görə, ona görə, yəni. Çox sağ ol. Rahat olun. Duz töktüm, axı, bu neyə oldu? Çox qısmı. Özdə çox beğenmişdim. Ağzım dağdan demir, ne olsun? Eyvə, dolmasına qoyar. Çox töktüm, ama sveçinə verir, bana da. Zəhər köşədim, yəni. Rəhman, yemək əli gec hazırla, gəl otur, gəl. Yəni, o qədər insafsız deyiləm, gəl. Sevdiyim klubun futbolçusun, gəl otur. Nəsə, sən özünə də gətirdə? Yox, əvəz, əvəz.
Rəma nə istəyir keçirəsə? Peşman deyilsən, çəkilşə razılaşdın. Yox, peşman deyiləm. Tamam, əlmə keçmə də yəni. Əlmə keçsən, bu nələrdən çox istəyir. Mənə bir sənə maraqlıdır. Kartlar tərsinə düşsəydi, sən neyin yerdin mənə? Məsələn, indi deyəm, sonra sən mənə elətdirəsən də, hə? Hər şeydə bilirəm. Onu demərəm. Amma ki, onu da deyim ki, bu son deyil, bu elə yaxşıdır. Səni elə bir şey gözləyir ki, mən indiyəcən görməmişəm ki, hansısa bir azərbaycanlı futbolçu onu eləsin. Yəni, xarici futbolçular da olub, amma azərbaycanlı futbolçu da olmayıb. Bu geyim də sənə yaraşdı əslində. İstədim bir neçə şəkildi çəkim sənin belə. Menyunu da gətir. Menyunu gətirində, hə. Menyunu nəsə olmaq Neftçi azarkeşləri mənə əsəbləşməyəcəklər. Sevdiyi futbolçuları belə incidirəm. Özün hazırlamışsan, Rəhman, üzüm formasında. Nə gözəldir. Dizaynı mən verdim, ona bir şey yox. Bu çörəyiniz. Aclığın var, sən də bir şey... Yox, siz nə şey deyin? Yiyin zəhər... Əstaf. Yəni, yiyiniş olsun. Sağ ol, çox sağ ol. Orada başqa müştərilər varsa, köməkliyə elə də. Yox, hələ müştərimiz yoxdur. Yəni, siz nə şey eləyin. Hə, köməkliyə elə müştərilər. Duz töktüm axı, bunu nə hissələmələm? Yiyir, yedir, yana da. Adam yiyəndir, yana da. Üçəm, su içərdir. Hə? Su içərdir. Su içərəm, mən bir dəzə içərəm. Sənə görə çox narahatam. Yox, mənə əla da, hər şey. Hə, su, hər şey yaxşıdır. Çox durdu deyil. Yox, süperdir. Əlad deyilsən. Yox, nəsə şübhəli deyə soruşmaq onu hər dəfə. Nəyə? Çox duzlu deyil. Yox, deyirəm yəni ki, yaxşı olsun da hər şey ona görə. Duzu görürəm əslində üstündə duz. Yəni, əlavə özünü qatmışsan bəlkə olaraq. Əlavə qatmanımız. Bundan da, skriftdan deyilsin, bu da dağıtdır. Çox şübhəli aparırsan, özü, zarafatsız. Şübhəli aparmıram, yəni daha üzü mən... Nəsən qatmışsan? Nəyə? Hissəyirəmirsən? Hə? Qataram sən dizə nəsə. Montajda görəcəm nə onu da. Yedim, doydum, çox sağ ol. Duzu biraz çox uydu. Ona görə götürərdiniz rəhmət olmasa. Götürərdiniz və məncə axıra kimi işi tamamlamaq üçün. Yəqin ki, səfərdə olanda və yaxud gəncsən də, yəni özün də qabı yulmağı bacarırsan da, hə? Yəni, o da... Burada maşı, burada əlinə cəzə yoxdur, yəni, ancaq... Yox, olar. Yox, yox, elə şey yoxdur burada. Yəni, doğrudan düşdürüm. Hə. Olur, olur, niyə? Hesabı da özünə duyar sən ki, hesab da istəmə. Hə, yaxşı. Bu qədər. Başqa? Başqa? Nə işə keçmişəm, nə? Motorlar. Təzə işçiniz var. Pasifiko'da qar yürəmə kişimə. Hər qədənə sağdım olur. Duz töktüm axı mən, bu niyə gedim hamısına? Duz da töktüm, xeyir olmadı. Sındı, sındı, sındırmə. Sən nə işin baxdın axı? Mən gəldim sənə növbəti tapşırığı deyim. İndi yollanacaq bizim verilişin stilisti var da, Natalya İsmailova, onun yanına.
bu da bir yeni bir şey olacaq sənin üçün. Biraz sən obrazın üzərində işləyəcək, imici dəyişəcək. Ondan sonra isə hara gedəcəksən, o daha maraqlı olacaq. Yorulmayasan. Hazırda biz Bamond Beauty Studio-nun qarşısındayıq. Rəhman, bizim stilistimiz Natalya İsmailova da buradadır və sənin obrazın üzərində müəyyən dəyişikliklər edəcək. Yəqin ki, saç stil ola bilər də, yəni burada. Ola bilər. Onu içəri keçək baxaq. Keçək baxaq da, görəyəm. Salam Natı, necəsən? Salam, salam, çox sağ ol. Siz necəsiniz? Çoxdan da görmürəm sizi. Biz də səni çoxdan da görmürük. Yəqin ki, tamaşaçılarımız da darıxıb sənin üçün. Rəhman bizim qonağımızdır, futbolçudur və onun obrazını biraz dəyişmək lazım idi. Veylişin qaydalarına əsasən nə məsləhət görərik? Bəlkə saçı kraskalayaq, biraz rəngi dəyişək. Yox, yox, yox. Çox gəşək olacaq. Məncə də elə bir şey olsa, bizim verilişin qaydası odur ki, yəni qlobal dəyişikliklər olmalıdır və hər razılaşmadığın, demək eləmədiyinə görə 1000 manat cərimə dömərsən, indi özün seç, hansınızsən. Variant yoxdur. Variant var əslində, burası da. Yox, o gəlməsiniz, variant yoxdur, eləməliyik. Yaxşı, eləyək də görə nə göstərir. Nə rəng olacaq? Rəhmana baxanda, üz-cüzgilərinə görə səncə hansı rəng daha çox yaraşardı? Daha çox, onun özü rəngidir, daha çox yaraşır. Amma nə bil, biraz fərqli olandan nə bil... Fərqli nə? Bəlkəm nəsə sarı bir şey eləyək. Belə bir rəng eləməliyik ki, biraz fərqlənsin də başqalarından. Komanda yoldaşlarımın reaksiyası necə olacaq görəsən bu? Ümumiyyətlə, ən çox kimdən çəkinirsən bu saç dizimini dəyişən, rəngini dəyişəndən sonra? Aqil Məhməd o. Qapçı yəni, bilirəm ki, məni belə görsə, mən yəni bu sezon olan yəni dilindən qutara bilməyəcəm. Mənə gəlir ki, əgər məsəl üçün saçın rəngini dəyişsə, məncə sırğa da olmalıdır, pirsini də olmalıdır və s. Hə, onlar tatuirovka bir burdan nəsə gəlməlidir. Sonra belə sarı saça getməlidir. Tatu demişkən, Rəhman, sənə də tatın diqqət çəkmişdi məşqlərdə. Necə oldu bu tatuya? Mən əslində tatusu heç vaxt sevməmişəm. Məsələ, birdən-birə yəni. Daha doğrusu, Emir Abdullah qolundan vurdurdu. Elə bizim verilişimizdə. Hə, bir yerdə getmişdik. Nəsə orada həvəsə gəldim. Qeyri-adi bir şey istədim. Eyzam, o da sağ olsun, yəni, biraz fikirləşdik. Yəni, biraz köməkli elədi. Mir Abdullah demişkən, yaxın dost idiniz. Darıxmırsan komandadan gedən? Təbii ki, darıxmıram. Tümboli bir otaqda qaldı. Saxtı getdi, dəmə? Bitti. Bitti. Rəhman. Rəhman. Hazırsan? Yox. Yox, hazır deyiləm. Pərdələr... Pərdələr açılsın. Baxma, istəmirəm. Bax. Üç, iki, bir. Mən belə fırlayayım mənə, rəhmət olmaz. Məncə çox yaraşdı, Rəhman. Niyə bu qədər problem eləyirsən ki? Fırlayayım mənə belə. Silli bir oğlansan. Çox. Basketbolçu var idi, belə bastayana başqa-başqa rəqlərdən gəzirdi. Biraz Neymara da oxşadın amma elə belə. Belə Neymar olarsan Allah. Məncə maraqlı alındı. Ümumiyyətlə, sən bundan sonra belə gəlsən, daha yaxşı olarım. Doğrudan deyirsən. Əsas məsələ odur ki, sən şəhərə çıxanda səni necə qarşılayacaqlar, mən o maraqlı gəlir. Aa, o
şəhərə də çıxacaq. Bəli. Şəhərə çıxmayacaq. Çıxacaq. Bəs niyə elə eləmişik? İstəmirsənsə bilirsən də cəza var. Bəlkə cəzanı üçün istəyirsən. Nəqdə qəbul olunur, kartla da qəbul olunur, necə istəyirsən. Kart blokdan. Hazırlaşırım. Çıxaq şəhərə görə sən. Tamaşaçılar necə reaksiya verəcəklər? Çıxaq da, çıxaq görənə göstərir. Çox sağ olun, Ata, təşəkkür edirik sənə. Çox şad oldum, siz gəlmiş mənim yanımıza. Görə də indi, baxaq, niyə, nə olunca... Siz də çox sağ olun. Arzuna çatdım. Arzuma çatdım, Rəhman, sən. Saçını rənglədi. Bu dəqiqə 99% hamı qıraqdan baxır. Bilirəm ki, 100% deyirlər ki, Azərbaycanlı deyil. Ona görə biraz rahatam. Bəli, xaricilərcə qovuruyorsun indi. Yaxşı, onda bir neçə fotoğu çəkim sənin belə.